Dinler. Dikkatle danışıyorum ki ile yerimi çaz paylaşacağım şey böyle sözler dinleyemez. Bəli. Dedim ki sərf eləmədi. Aha yok buyurun. Bu hanım da danışsın da. Hanım dinler sevgilisiz Rəsuluna. Biz. Sualı təkrar edin. Eşitmədim. Aslında kardeşler doğma kardeşler. Əşkər yollaşı. Sana. Əşkər yollaşı. Eşitirsiniz əziz izləyicilərimiz. Pis yerdə yaxaladım. Pis yerdə elə deyirsən ki, elə mən başı ilə gətirirsəm nəyə? Nədir cavab verə bilmirsiniz? Hə, yox deyin də bu cəmatın raportdadır. Sevgilisiz ya, yox. Gəl bir yerdə deyir. Bir, baxdı qutabı yox. Bir də qaldı adı istəmir ha. Evlok mənə kəsəsən, eləmir. Bir, iki, üç. Kamera önündə.